Salam, toplu alkanlar. 51-ci sualdan baxaq. Bismillah. İkili alkil radikallarını göstərin. Deməli, ikili alkil radikalı bayaqda mən 50-ci sualda bundan əvvəlki videoda demişdim ki, karbona radikal olan, karbona əgər 2 dənə karbon birləşirsə, bu ikili karbondur, radikaldır. Əgər karbona 3 dənə karbon birləşirsə, bu üçlüdür. Bu karbona 2 dənə karbon birləşirsə, bu ikilidir. Bu karbona radikal olan karbona bir karbon birləşirsə birlidir. Deməli bizə nə istəyir? İkili karbon 1 və 3 D variantı. 52-ci suala baxaq. alkan verir. Molekulunda karbon-karbon sigma əlaqələrinin sayı. Biz bilirik ki, alkanda karbon-karbon sigma əlaqələrinin sayı fikirlərin n2-dirsə, bu isə 1-dir. Yəni n-dən 1 dənə az. Fikirlərin 2-1 Yəni n-1. Deməli karbon-karbon arasında olan rabitələrin sayı n-1-dir. Bunu bildik. Ağar n-1 2-yə bərabərdirsə, onda n-imiz 3-dür. Burada n-1 4-ə bərabərdirsə, n-imiz 5-dir. Yəni 52 ə, cavab olacaq B variantı. 53-də də eyni ilə karbon-karbon arasında olan rabitəsi qmara rabitələrin sayı n - 1 idi. n - 1 = 1, n = 2. n - 1 = 3, n = 4, yəni 53 C variantı. 54. Hansı maddənin vürs reaksiyası ilə almaq olmaz? Əlbəttə ki ya CH4-ü ya da ki alkan olmayanı. Alkan olmayanı. Onda belə çıxır ki, C3H8 alkandır bunu olar. C4H10 alkandır, C2H6 alkandır, C5H12 alkand amma C2H4 alkan deyil axı. Fikir ver. CNH2N+2 quruluşuna e, uyğun deyil. Ona görə C variantı olacaq. Hansı maddəni vürs reaksiyası ilə almaq olmaz? Dədim ki, ya CH4-ü ya da alkan olmayan. Onda C variantı olacaq. 56-da C2H6 və C3H8 zin aid olduğu sinif ümumi formulunu ə ümumi formulu elə CnH2n+2-dir alkanlara aiddir. Burada da elə CnHm+2, yəni C variantı, D variantı. 58. Hansı sinifə aid maddələr H2 birləşdirmir? H2 birləşdirməyənlər alkanlardır. Çünki doymuş karbohidrogenlərdir. Hxlor da birləşdirmir. Ümumiyyətlə birləşmə reaksiyasına daxil olmurlar alkanlar, yəni D variantı. 60. Hansı maddə H2 birləşdirmir? Alkan olanlar. Yəni etan H2 birləşdirmir. Sonra burada da butan H2 birləşdirmir. 62 hansı maddəsinin H2n+2 formuluna uyğun deyil? Fikir ver. Burada uyğundur. 6 dedim belə yerə 2n+2 = 2*6+2=14 eləyir. 4*2+2=10 eləyir. 2*2+2=6 eləyir. 2 vur 2 + 2 eləməlidir. 6 eləməlidir, amma 4 yazıblar burada. Burada da 2 vur 3 + 2 eliyəcək 8. Yəni cavab E variantıdır. 63-də də yenə bu uyğundur. Bu uyğundur. Bu da uyğundur, bu da uyğundur, cavab olacaq D variantı. 64. 64-də məsələdir. Hansı alkil xloridə natriumla təsir etdikdə hidrogenə görə nisbi sıxlığı 29-a bərabər olan alkan alınır? Baxaq görə nisbi sıxlığı 29-a bərabər olan hidrogenə görə nisbi dH2 = 29. Bizim düsturumuz necə idi? dH2 = M/2. Yəni 29 = M/2. M də bərabərdir 58-ə. Bizim MR-imiz 58-də 14n + 2 = 58-ə, 14n = 56-ya, n də = 4-ə. Deməli, e, nisbi sıxlığı 29-a bərabər olan alkan alınır. Yəni mən yürs reaksiyası ilə reaksiya aparsam C4H10 alınacaq və natrium xlor alınacaq 2 dənə. Hansı maddənin üstünə əlbəttə ki, C5H xlorun üzərinə 2 dənə natrium gəlməliyəm ki, mənim zəncirim uzansın, C4H10 alınsın. Deməli, mənim cavabım 64-də olacaq A variantı. 65-də metanın termiki parçalanmasından 0.5 mol asetilen alınır. Metanın üç cür parçalanması var. Əvvəlcə onu qeyd eləyək. CH4 1 650 550-600 dərəcədə 1 var CH4 1000 dərəcədə. 1 var CH4 1500 dərəcədə. Burda e, burdan burada, e, alınacaq C2H4 + H2, burdan alınacaq karbon + H2, bunlar əzbər öyrənin. Burdan da C2H2 + H2. Və metanın termiki parçalanmasına asetilen deyirsə, bax bu reaksiyadır. Bax bu reaksiyadır. Onda bu reaksiyaları pozaq, bax bu reaksiyadır. Bu reaksiyaları pozaq və davam eləyək. 0,5 mol asetilin. Əvvəlcə əmsallaşdıraq. 2 dənə burada hidrogen var, ki, metanın qabağına 2 ataq ki, karbon 2 olsun. 2 dördüm 8 eləyəcək 8. Bura da 3 yazıram ki, 8 eləsin 326, 6 Altın üstündə 2 gələndə eləyəcək 8. Və 0,5 mol asetilin alınıb 0,5 mol. Bu zaman neçə litr hidrogen alınmışdır? X litr. 1 mol isə 3 mol 3 vurulsun 22.4. X bərabərdir. 3 vur 0.5 vur 22.4 bu da eləyəcək 33.6. 66-cı suala baxaq. 11 tam %12 litr etanın xlorlaşmasından C2H6 ilə nə qədər xlor bilmirik nə qədərdir? Və alınır ən qədər H xlor. Yəni nə maddə alınırsa biz bilmirik. Çünki e, nə qədər xlor, nə qədər hidrogeni əvəz eləyib bunu bilmirik. Yəni yazıram o 1, 1.12 litr etanın xlorlaşmasından 7.3 qram H xlor alınıb. Mən də bilirəm ki 22.4 litr etanın xlorlaşmasından n vur, yəni 36.5 n e, xlor e, 36.5 n qram xlor alınıb. Onda və baxaq görək burada n nə qədərdir? Və yazıram 36.5 m bərabərdir. Deməli 7.3 vur 22.4 böl 11 1.12 litr. Bununla bu getdi, burada qaldı 20 vuran da bu gedir, burada qalır 0,2. N də bərabərdir 4 edir. Yenə yəni A variantı. Yəni 4 dənə xlor, 4 dənə hidrogen əvəz eləyir. Yəni belə olacaq. C2H6 + 4 dənə xlor 2 alınacaq C2H2Cl4 + 4 dənə HCl. 67-ci sualda hansı reaksiyalardan metan alınmır? Bax bundan alınır. Daha doğrusu bundan alkan alınır. Baxaq görək hansı alkan alınır alınır C2H6. Yəni etan alınır. Bu etandır. Bundan alınır Kaxim OH2 + C2H2. Yəni asetilen. Asetilendə metan deyil. Bundan isə alınır, bax fikir verin, nə alınır? CH4 + natrium 2CO3. Burada da elə natrium 2CO3 alınır. Yəni belə çıxır ki, metan alınmır, 1-də və 2-də alınmır. Daha doğrusu 1-də, 2-də alınmır, 3-də alınır. Cavab olacaq 1, 2, E variantı. 68. Hansı reaksiyalardan metan alınır? C2H6 550 dərəcədə parçalanır. Birinci reaksiya, demə belə deyək, dehidrogenləşmə reaksiyasıdır. İkinci reaksiyada kalsium hidroksid alınır və asetilen alınır, bayaq yazdım. Və üçüncü reaksiyada alüminium OH3 alınır və metan alınır. Deməli bizə metan alınır soruşur. Yalnız 3, 1-də və 2-də metan alınmır, yəni A variantı. 69-da CH3Cl-də gəldi natrium reaksiyası üçün hansı ifadə doğru deyil? Deməli, alken alınır, səftdir. Burdan alınır C2H6 + natrium xlor 2 dənə. Bu da 2-də götürürük, bunu da 2-də götürürük. Bu səftdir. Oksidləşmə-reduksiya reaksiyası düzdür, çünki ən azı bir dənə bəsit maddə varsa, bu oksidləşmə-reduksiya reaksiyası adlanır. Reaksiya məhsullarından biri bərk haldadır bir bərkaldadır bax bu bərkaldadır düzdür karbon zəncirinin uzanması ilə gedir bəli bir dənə karbon vardı sonra 2 dənə karbon oldu etanal alınır düzdür C2H6 etan alınır cavab A variantı olacaq 70-ci suala baxaq bu reaksiya üçün hansı ifadə doğrudur reaksiyanı tamamlayaq fikir verin burada baxın bax bunu bir götürəcək alınacaq natrium 2CO3 + CH4 Nə doğrudur? Reaksiya məhsullarının biri qazdır, bəli, metan qazdır, bu doğrudur. Qalınlar səftdir, adi şəraitdə gedir, temperaturda gedir. Oksidləşmə-reduksiya reaksiyası deyil, reduksiya reaksiyasıdır. Oksidləşmə dərəcəsinin dəyişməsi ilə gedir. Etan alınır səftdir, metan alınır, həcm azalır, səftdir. Burada fikir verin, 2 bərk maddədir, 0 həcmdir. Amma burada isə 1 həcm alınır, ona görə həcm artır. Deməli bu da səftdir. Cavab olacaq B variantı. 71-ci suala baxaq. Butan alüminium xlorid izobutan reaksiyasından bu o deməkdir ki, izomerləşmə gedib, izomerləşmə reaksiyası gedib. Karbon atomunun valensliyi dəyişir? Xeyr. Ümumiyyətlə heç bir üzvi birləşmələrdə karbonun valensliyi 4-dən başqa göstərmir. Yəni karbon sabit 4 valentlidir. Bir dənə Dəm qazından başqa dəm qazında karbon 3 valentlidir. Eləcə də oksigen dəm qazında 3 valentlidir, amma bütün birləşmələrdə oksigen 2 valentlidir. Karbon isə bütün birləşmələrdə 4 valentlidir. Onda dəyişən nədir? Bax, bu dəyişməyəcək, bu sərtdir. Karbon zəncirinin uzunluğu dəyişəcək. Bəli, butan uzun o zəncirdir, amma izobutanı isə qısalacaq zənciri. Uzun zəncirində 3 karbon olacaq və bir karbon gələcək, ikinci karbona birləşəcək. Bu düzdür. Hidrogen atomlarının sayı e, dəyişmir niyə görə? Çünki ümumiyyətlə izomerləşmə reaksiyasında molekul çəkilədi. Molekul çəklə dəyişmir, amma quruluş dəyişir belə deyək. Fikir verin, e, bu da C4H10-dur. Bax yazıram. CH3 CH2 CH2, CH2 CH3. Bu da C4-dür. CH3. Fikir verin, 4 karbon və 10 dənə hidrogen, burada da yenə 4 karbon, 10 dənə hidrogen olacaq. Yəni C variantı olacaq. 72-ci suala baxaq. Butan butadien 1/3-ə keçir. Fikir verin, burada izomerləşmə yox, deməli dehidrogenləşmə olacaq. Yəni reaksiyanı yazaq. C4H10 alınır. C4 H6 + 2 dənə H2, yəni tərkibindən 2 dənə H2 çıxır, 4 dənə H2 çıxır. Olur butadien 13. Butadien 13-ə keçəcək quruluşu belə olacaq. Belə olacaq. Burda nə baş verir? Ə, karbon atomunun valensiyası yenə də valensiyası 4-dən başqa göstərmir, yəni 4 göstərir. Bu olacaq valensiyası, nə dəyişən nədir? Bəli, valensiyası dəyişmir. Da, dorsu dəyişmir. Karbon atomlarının hibrid vəziyyəti, hibrid vəziyyəti dəyişir. Butan sp3 birləşmədir, amma butadien 1,3-də bütün karbonlar sp2 hibridləşmədir, çünki iki qat rabitə birləşib. Deməli, hibrid vəziyyəti dəyişir, bu düzdür. Karbon atomlarının sayı dəyişmir, elə 4-dürsə 4-də qalır. Cavab olacaq yalnız 2e variantı. 73. Hansı maddələr hidrogeni birləşdirmir? Deməli hidrogeni birləşdirməyən elə alkanların özüdür, çünki doymuş karbohidrogenlərdir. E variantı. Hansı maddələr hidrogeni birləşdirmir? Burada da alkanlar olacaq, yəni D variantı. 75. Formula uyğundur. CnH2n+1, yəni belə deyək də radikal ə, nəzərdə tutulur. CnH2n+1 Yəni bu şeyin H2N+2-dən 1 çıxmaqla olur. Məsələn, radikal göstərə bilərsəy CH3 radikali, e, sonram C2H5 radikali, C4H9 radikali, məsələn bunu açıq variantında yazmaq olur. C5H11 radikali, C6H13 e, radikali, C7H15 radikali fikr verin. C7H15 Yəni 75 D variantı olacaq. 76-da da yenə uyğun deyil, radikal olacaq. Radikallar tək olur. Baxın, tək olur. Deməli bu uyğun deyil. Bu olacaq alkanın özü. Ha, deməli 77-ci sualda hansı reaksiyada alkan alınar? E, alkan biliriki, Wüst reaksiyası ilə alınır. Yəni belə deyək, monohalogenli törəmələrin üzərinə natrium gəlməklə alınacaq C6H14 3/2 dənə natrium xlor. Yəni D variantı. 78-ə baxaq. Hansı reaksiyada alkan alınar? Burada da vürs reaksiyası ilə, yəni B variantı. 79 molekulda cəmi 14 atomu olan alkanın neçə izomeri var? Ümumi formulu yazaq: CnH2n+2. -N, e N qədər ki karbonu var. 2n+2 qədər də hidrogeni var. Yəni 3n+2 qədər nəyi var? Atom var. O da 14-ə bərabərdir. 3n bərabərdir 12, n də bərabərdir 4. Da dördsu 4. Burada burada 1 CH3 CH2 CH2 CH3 bir izomerdə CH3 CH CH3CH3 fikirlərin. Mən belə karbonun skeletini yazsam, bir belə olur. Bir də bu karbonu bura gətirsəm, bax belə olur. Sonra hidrogenləri düzürsüz, ya bu yazdığım kimi olacaq elə bir ki. Keçdik 80-ə, molekulunda cəmi 17 atom olan alkanın neçə izomeri var? Yəni 3n + 2 = 17, 3n = 15, n də bərabərdir 5. Və burada baxırıq, bir izomer budur beş dənə. Birin gətirsəm, qoysam bura olacaq belə. Sonra bunu da gətirsəm, qoysam bura olacaq belə. Fikir verin, fərqi yoxdur. Bütün izomerlərdə beş karbon var, amma quruluş fərqlidir. Deməli, üç izomeri olacaq bunun. Hidrogenlərini də özünüz düzəldə bilərsiniz. Bu rolun da özünüz düzəldərsiniz. 81-ə baxaq. 81-də maddə verir alkan və alken. Alkan olacaq, deməli CnH2m+2, alken olacaq CnH2n. Karbon atomları sayı bərabərdir. Molekulda atomların ümumi sayı bunda n, deməli +2m+2 indeksləri topluyuruq, 3m+2 eləyir. Bunda da 3n eləyir. Deməli x-imiz x-imiz olacaq 3m+2, y-imizdə 3n bərabərdir. 7/6-ya. Burada 21m = 18m + 12 3m = 12, n də bərabərdir 4. Deməli bizim alkanımız və alkenimiz 4 karbondan ibarətdir. Alkan molekulunda neçə karbon atomu var? 4 karbon atomu var. 82-yə baxırıq. Yenə alkan CNH2-in +2-dir. Benzolun homologiya isə CNH2-in -6-dır. Və burada baxırıq, 3m+2 budur, 3m-6 budur. Yazıram x-in yerinə 3m+2, y-in yerinə 3m-6. Bərabərdir 5/3. Yəni 15n-30 = 9n + 6. Burada 15-9 çıxanda 6n = 36, n də bərabərdir 6. Deməli 82 E variantı edəcək. 83-ə baxaq. n pentan molekulunda, yazaq n pentanı, yəni normal pentan deməyidi. CH3 CH2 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 CH3. 5 dənə karbon. 2 ədəd CH2 qrupu qopartdıqda, mən 2 ədəd CH2 qrupu qopardıram, olacaq propan. Yəni C variantı. Fikir verin, olacaq CH3 CH2 CH3, yəni propan C variantı. 84-ə baxaq. n-oktan molekulundan, yəni n-dan 8 dənə deməkdir. C8H 18 olacaq və bundan 4 dənə CH2 qrupu qopartmaq, elə 4 karbon qopartmaq demək idi. C4H10 qalacaq. Yəni belə deyək də 4 * CH2 nə deməy idi? C4H8 qopardırsan, bunda da C4H8 qopardanda olur C4H10 fikirlərin çıxanda. Yəni butan olacaq. Normal butan E variantı. 85-ə baxaq. Molekulunda 12 hidrogen atomu və bir ədəd üçlü karbon atomu olan alkanın səmərəli üsulla adlandırın. Yazaq. 12 hidrogen atomu nə deməkdir? Yəni 2n + 2 = 12, 2n = 10, n də bərabərdir 5. Bir ədəd üçlü karbon atomu deməkdir ki, bir ədəd üçlü karbon atomu var, yəni bu üçlü karbon atomudur. Və 5dirsə, burada 4 dənə karbon olduğuna görə bir dədə də bura yazıram mən və hidrogenləri düzəy adlandıraq. Olacaq, e, deməli, yaxın radikal tərəfdən, belə deyək, adlandırırıq, e, nömrələyirik. Bu uzun zəndir olur. 1 2 3 4 2-metilbutan. Bizə nə soruşur? Alkanın səmərəli rasionallı üsulla. Bu beynanxaqdır. Gəlin səmərəli də adlandıraq, elə həmin birləşməni yazaq. Və səmərəli isulda bir orta karbonu götürürük, onu metan adlandırırıq və baxırıq ki, hansı ə, radikallar var. 1, 2, 3 radikal var. 2 dənə metil radikali var. Deyirik di-metil, bir dənə də etil radikali var. Etil metan. Bu olur səmərəli adlandırma. Adlandırmada diqqətli olun, çünki həm səmərəli adlandırma var, həm beyinaxaq, həm də tarixli adlandırma cavab olacaq B variantı. Yenə də 86-da da molekulunda 14 hidrogen atomu olan, yəni yazıram C2N+2=14, 2N=12, N də bərabərdir 6. Və bir ədəd dördlü karbonat onu var. Yazıram, baxın, bir ədəd dördlü karbonat onu və qalan 2 dənə karbonda yazıram bura. 1 2 3, yox, bir dəqiqə 1 2 3 4 5 6 bu artıq oldu. Bu oldu 6 dənə karbon, çünki altı tapmışıq karbonu biz və səmərəli sudlı adlandıranda bax bunu biz götürürük metan və qalan radikalları deyirik. Və burada metil, metil, metil radikali var. Onda trimetil etil metan. Metan. Trimetil -tri etil metan, yəni 86 C variantı olacaq. 87-yə baxaq. Nişmalik ulçlası 72dir. Yəni 14n + 2 = 72. 14n = 70. n də bərabərdir 5. Molekulda üçlü karbonatın müsahib 1 dənədir. Üçlü karbonatın düzəyi. Bax bu üçlü karbonatım. Bax bu karbon 3 dənə karbona birləşir. Üçlü karbonatım budur. Və bir dənə də karbonu yazırıq. Olur 1 2 3 4 5 dənə karbonlu birləşmə. Və burada artıq beynəxaq şuolla deyir. Onda 1 2 3 4 2 metil butan olacaq. Nə A variantı. Burada da yenə eynilə nisbi molekul kütləsi 72-dir. 14m + 2 = 72. m = 5. Molekulunda ikili karbonatımı bir dənədir. İkili karbonatımın vaxt budur. Bir dənədir və mən bura 5 dənə 1 2 3 4 5 yazsam, bax bunlarda ikili karbon da axı. Onda mən bu karbonu gətirirəm, yazıram bura ki sırf bir dənə ikili karbonatım olsun. Və bu da yenə eyni ilə 1 2 3 4 radikal yaxın olan yerdən nömrələyirik. Hidrogenləri özünüz düzərsiz. Və 2 metil, yenə metil uzun zəncir 4 dənədir, butan. Səmərəli usulla deyir bizə, bu beynəxaq usulladır. Gəlin səmərəli usulla da adlandıraq. Burda bunu götürürük. Bu radikal, bu radikal, yəni dimetil əvvəlcə kiçik radikali, sonra isə böyüyə qədər gedə bilərik. Etil metan. Və ortadakı metan adlandırırıq. Dimetil etil metan, yəni A variantı. 89-a baxaq. 89-da qaynama temperaturu bu nəzəriyyədə var. Biz bilirik ki, karbon atomlarının sayı eyni olarsa, şaxə çoxaldıqca qaynama temperaturu azalır. Yəni A > B > C. Bu nəzəriyyədə var. Sonra 90-da da yenə eyni ilə şaxə çoxaldıqca qaynama temperaturu azalır. Yəni A > B > C-dən sonra 91-ə baxaq. Demək, yenə eyni ilə A, B, C-ni müqayisə edin qaynama temperaturu. Artıq o burada şaxə B, sonra şaxə artır C, sonra bir az da artır. Belə deyək, daha doğrusu B, A, sonra D. 92-də də yenə eyni ilə şaxə B şaxəsizdir. Sonra bir az artırcı, sonra isə a lap şaxəlidir. Fikir verin. 93. Alkan molekulunda sp3 hibrid orbitalların sayı. Biz bilirik ki, alkanın molekulunda sp3 hibrid orbitalların sayı 4n qədərdir. Molekulunda sigma rabitələrin sayı isə 3n + 1-dir. Bunu da hardan bilirik? Biz bilirik ki, hər karbonun da 4 hibrid orbital var, sp3 latəsədir. Ona görə bir karbondusa, bir karbonda 4 dənə, ona görə hər karbonun sayını vururuq 4-ə. Elə 4-ü bunu bildik. İndi keçdik sigma rabitələrin sayını necə tapırıq? Karbon-karbon arasında olan sigma rabitələrin sayı karbonun sayından 1 vahid azdır. Fikir verin, karbon 2-də nədir? amma bu sigma rabitə n-1-dir. Ona görə yazıram n-1. Yəni 2-dən 1 dənə az n-1 eləmir, yəni n karbondan 1 dənə az. Üstəgəl ümumi sigma rabitələrin sayı hətta hidrogenin sayına bərabərdir k+2. Bu da eləyəcək 3n+1. Onda bizim 4n ilə 3n+1-imizi toplasaq, eləyəcək 7n+1, yəni e variantı. 94-də də yenə eyni ilə molekulunda sp2 hibrid orbitaların sayı xdı, yəni 4n. Demə molekulunda sigma rabitələrin ümumi sayı 3n+1-dir. Onda 4n-dən çıxırıq 3n+1-i bu da eləyəcək 4n-3n-1, yəni n-1 edəcək. Yəni 94 C variantı. 95-ə baxaq. Alkan, yenə yəni alkan nədir? CnH2n+2. Molekulunda karbon-karbon rabitələrinin sayı n-dir. Əslində n-1 də haqqı. Biz onu n-1-i n karbonundan işarə eləyək, əsl karbon. Bərabər eləyək n-ə. Onda n karbonumuz n+1-ə bərabər. Yəni karbondan bir vahid çoxdur. Molyar kütlə də 14n+2 deyil. Mən 14n-in yerinə yazıram n+1, yəni əslində də n karbondur. 3/2 = 14n+14n/2 eləyəcək 14n/16, yəni 95 B variantı. 96-da da yenə də karbon karbon arasında rabitə n-1 idi. Onu kar n karbondan işarə eləyirəm, bərabər eləyirəm verilən n-2-yə. n, n karbonunun N-ə bərabər olduğum baxaq N-1-ə bərabərdir və e, molekul kütləsi isə 14N+2-dir. Yəni burada da 14 N-in yerinə N-1+2 = 14N-14+2 14N deməli -12. Y variantı. 97 hansı reaksiya zənciri varıdır? Əlbəttə ki, alkanların halogenlərlə reaksiyası zəncir varıdır. Simyonov reaksiyası adlanır və burada əvvəlcə CH4-dən bir dənə hidrogen çıxır, CH3 qalır + H H, H radikali. Sonra xlor 2 xlor deməli 2 dənə xlor atomuna parçalanır. Sonra CH3 üstə gəl xlor atomu alınır CH4 xlor və belə-belə sonra təzədən CH4 Ö parçalanır və belə zəncirvari reaksiya gedir də belə deyək B variantı. 98-ə baxaq, hansı reaksiya getmir? Əlbəttə ki, D variantına baxın. Deməli, burada doymuş karbohidrogen, doymuş karbohidrogen, H xlorlan, xlor, deməli H xlorlan, hidrogendən reaksiyaya girmir, birləşmə reaksiyasına girmir, amma xlorlan əvəz etmə reaksiyasına girirlər. Cavab olacaq C variantı. 99. Alkanlar hansı maddələrlə reaksiya daxil olur? Alkanlar xlorla əvəz etmə reaksiyasına, oksigen ilə isə yanma reaksiyasına daxil olur. Yəni cavab olacaq 2, 3E variantı. Alkanlar hansı maddələrlə reaksiya daxil olmur? Deməli, xlorla daxil olur deyə çıxırıq, oksigenlə daxil olur çıxırıq. 1, 3D variantı.